Martın 30-unda Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə mərkəzi komanda məntəqəsində xidməti müşavirə keçirilib. Nazir müavinləri, qoşun növləri komandaları, nazirliyin baş idarə və idarə rəisləri, eləcə də hərbi hissə komandirlərinin belavaisi və videobağlantı vasitəsi ilə iştirak etdiyi müşavirədə əvvəlcə xalqımızın ümumi lideri Heydər Əliyevin və ölkəmizin ərazi bütövlüyü, müstəqilliyi uğrunda şəhid olanların, həmçinin 31 Mart soyqırımı qurbanlarının patrəsi 1 dəqiqəlik skriptlə yad edilib. Müşavirədə Azərbaycan-Ermənistan şərti sərhədindəki mövcud əməliyyat şəraiti təhlil edilib, hərbi istehlərin döyüş hazırlığının yüksək səviyyədə saxlanılması, xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi barədə vəzifəli şəxslər qarşısında tapşırıqlar qoyulub. General-polkovnik Zakir Həsənov silahlanmaya yeni qəbul edilmiş müasir silah, texnika və digər döyüş vasitələrinin tətbiqi ilə real döyüş şəraitinə uyğun keçirilən təlimlərin və praktiki məşqlərin intensivliyi daha da artırılmasının vacibliyinə vurğulayıb. Müdafiə Naziri qoşun xidməti və ideoloji işin yüksək səviyyədə təşkilinə, hərbi qulluqçuların sosial müəşədd şəraitinin daha da yaxşılaşdırılmasına, həmçinin mühəndis və tibbi təminat üzrə həyata keçirilən zəruri tədbirlərə xüsusi diqqət yetirilməsi ilə bağlı vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyub. Sonda General Pavkonik Zakir Həsanov 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar anım və maarifləndirici tədbir lərin keçirilməsi barədə göstərişlər verib.